Qardaşlarım, imkanım yoxdur. Əlim topaldı, əmələ tələtdirməliyəm. Mənə nəzir edin. Qardaşlarım, əlim topaldı, əmələ tələtdirməliyəm. Bu çox topaldı. Bizim dərdlərin ola, cəbirdir. Bildiklərini. Qardaş, əlim topaldı, əmələ tələtdirməliyəm. İmkanım çatırma, köməkli ilə qardaş, ne olar? Can, ay qardaş, can. Nə olubdur sabilə? Hamının başına gələ bilərik, olan işdir. Ala, bax, onca manadın var, onu da verim sağ, ala. Allah köməyin olsun. Sağ ol, qardaş, sağ ol. Ağlama sən qadanam, o nə deməkdir? Əlimizdən gələn köməkliyi eləməliyik. Özü deyirsən, əğim əməliyyat oldu. Onun zəhmətini itirsəmək... Ay, ağlama. Sən əyəğin topal olsa da, araba ilə gəzə bilərsən. Allahına şükür elə ki, gözlərin kör olmuyor. Vallahi, qardaş, körlük növməsində sınamışam. Onunla heç yaxşı dolanmırdım. Həm də gətirdiyim manat pul verdilər. Yalan deyirlər 50 manatdır, 20 manatdır. Elə bu topallıq hamısından yaxşıdır, keşək dolanla. Hə, maşini, pulu qətir, hə? Baş sponsor Azər Stil mağazası.